Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Aztəvin efirində əsas məsələyə baxırsınız. Bu dəfəki müzakirə istiqamətimiz Azərbaycana təşkil olunan səfərlə əlaqədar olacaq. Söhbət nədən gedir? Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nəhyanın Azərbaycana səfəri ilə bağlı bundan əvvəlki xəbər buraxılışlarında isə məlumat vermişdik. Bugün isə prezident İlham Əliyev ilə həmkarı arasında geniş tərkibdə görüş baş tutub və sonra səfər çərçivəsində imzalanmış sənədlər ki var. Həmin o sənədlərin mübadiləsi mərasimi keçirilib. Yanarıq ki, bu sənədlərin nədən bəhs etdiyi sizin üçün də maraqlı olar, hansı sənədlərdən söhbət gedir. Bunların siyasına baxdıqda biz nəyi müşahidə edirik? Strateji tərəfdaşlıq, görəsən bu strateji tərəfdaşlıq iki ölkə arasında nələri vəd edir və hansı istiqamətlər, hansı müddəalar var burada? İrəlidə studiyamızın qonaqları da müzakirə aparacaq. Maliyyə istiqaməti, maliyyə bazarları getdikcə genişlənir və bu mövzuda beynəlxalq platformalardan effektiv istifadə etmək yolu ilə hansı formada biz hər iki ölkə üçün, hər iki ölkənin xalqları üçün daha effektiv bir üsul tapa bilərik iqtisadi baxımdan. Ekologiya mövzusu. Bilirik ki, 2024-cü il Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ilidir və bu il çərçivəsində də deməli 20-30-cu illər aralığında Azərbaycanın strateji planları var. Bu strateji planların çərçivəsi, bu deməli çərçivə sənədlərinin daxil olan məqamlardan biridir bu ekologiya mövzusu. Bu istiqamətdə nə etmək olar? Yaşıl enerji və digər məsələlərdən istifadə etmək şərtilə. Təhsil mövzusu, ölkələr arasında tələbə mübadiləsi proqramları ilə bağlı burada hansısa məsələdən danışmaq olarmı, yoxsa burada ayrı istiqamətlərdən söhbət gedir? İnvestisiya layihələri, təbii ki, bütün bu işləri görmək üçün küllü miqdarda investisiya lazım, ehtiyac var. 2017-ci il və ondan əvvəlki illər, həmçinin də son bir neçə ildə Birləşmiş Ərəb Əmirliklərinin Azərbaycana küllü miqdarda investisiya yatırdığının şahidi olmuşuq və bu proses davamlı olacaq. Birləşmiş Ərəb Əmirliklərindən də bu gün verilən açıqlamalarda bu sözlər, bu ifadələr öz əksini tapdı. Energetika, xüsusən alternativ enerji layihələri və maraqlı məqam bundan ibarətdir ki, alternativ enerji layihələrinin hazırlanması, bunların icrası ilə paralel yaşıl enerjinin ixracı məsələsi də hər iki ölkə üçün prioritet istiqamətdir. Biz hər birimiz bilirik ki, Azərbaycan da Birləşmiş Ərəb Əmirlikləri də neft istehsal edən, həmçinin neft ixrac edən, emal edən və ixrac edən ölkələr siyasətindədir. Və bir müddətdən sonra bu neft ehtiyatları bir neçə nəsildən sonra tükənəcək. Ona görə də indidən gələcək nəsil üçün bir platforma yaradırıq ki, iqtisadi dinamika öz effektivliyini qoruyub saxlasın. Birgə nə işlər görmək olar? Bu da bizim müzakirə predmetimiz olacaq. Paralel olaraq Azərbaycanda quruda quraşdırılacaq 1 gigavat gücündə günəş və külək layihələrinin inşası üçün tədbirlər təqvimi də imzalanan sənədlərin siyasına daxildir. Hörmətli tamaşaçılar, müzakirə istiqamətlərimiz bunlardan ibarətdir. Daha bir neçə mövzu da var, bunu da sizə təqdim edəcəyik. Hadisələrin gedişatına uyğun olaraq yeni informasiyalar çıxdıqca məmnuniyyətlə sizə təqdim edəcəyik. Gəlin, studiyamızın qonaqlarını sizə təqdim edeyim. İrəlidə isə müzakirə aparacaq. Studiyamızın qonaqları, Milli Məclisin Birləşmiş Ərəb Əmirlikləri Azərbaycan Parlamentlərarası İşçi Qrupunun üzvü Ceyhun Məmmədov, beynəlxalq münasibətlər üzrə ekspert Mehmet Yücə, iqtisadçı ekspert Samir Heydarov. Hoş gəlmisiniz, təşəkkür edirəm gəldiyiniz üçün. İnanıram ki, maraqlı bir söhbət olacaq. Məsələnin belə başa düşür ki, böyük bir istiqaməti iqtisadi əməkdaşlığı əhatə edəcək, amma strateji tərəfdaşlıq məsələsi var burada. Ceyhun müəllim, sizdən soruşmaq istəyirəm, çünki siz həm də bu proseslərin içərisindəsiniz. Strateji tərəfdaşlıq dedikdə, Azərbaycandan yüzlərlə kilometr məsafədə olan, 1000 kilometrdən çox məsafədə olan bir ölkə ilə hansı formada biz əməkdaşlığı qura bilərik və Yaxın Şərq ölkəsi, Yaxın Şərq regionu öz-özlüyündə bir çətin regiondur, hər birimiz bilirik bunu. Düzdür, Cənubi Qafqazda da çətin illər var idi, biz müəyyən qədər öhdəsindən gəldik. Strateji əməkdaşlıq dedikdə, Birləşmiş Ərəb Əmirlikləri və Azərbaycan arasında bunu açsaq nə anlamına gəlir? Əlbəttə, bu əlaqələrin tarixi kökləri var. 90-cı illərin əvvəllərindən həm Azərbaycanın Birləşmiş Ərəb Əmirliyində səfirliyi açıldı. Eyni zamanda Azərbaycanda da səfirlik fəaliyyətə başladı. Və Cənab Prezident İlham Əliyev 2006-cı ildə Birləşmiş Ərəb Əmirliyinə səfər etdi. Və həmin səfər əsnasında bir çox istiqamətlər üzrə əməkdaşlıqla bağlı müzakirələr aparıldı. Və sizin də qeyd etdiyiniz kimi burada əsas iqtisadi əməkdaşlıqdan söhbət gedir. Rabitə, telekommunikasiya, turizm sahəsində, son vaxtlar enerji sahəsində bizim əməkdaşlığımız daha da artıbdır. Biz nəzərə almalıyıq ki, Birləşmiş Ərəb Əmirliyi kiçik bir dövlət olsa da çox zəngin, eləcə də Ərəb ölkələri arasında nüfuzu olan dövlətlərdən biridir və eyni zamanda biz nəzərə almalıyıq ki, Azərbaycan Birləşmiş Ərəb Əmirliyi ilə həm İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində bir işbirliği yapma imkanı vardır. Çünkü Birleşmiş Arap Emirlikleri özellikle bu alandaki yatırımları, üretimi de kendi içinde yapan bir ülkedir.
Mesela işte rafineri yönünde olsun, bu alandaki üretimler olsun, bu konuda tecrübelidir. İkincisi baktığımız zaman bu ülkeler arasında turizm konusu Azerbaycan'ın da kalkınma planında yer alıyor. Birleşmiş Arap Emirlikleri'nde de yer alıyor ve bu her iki ülkede dışarıda alternatif turizm alma adayıdır. Yani işte batıdaki turizmin alternatifi biraz daha mistik, biraz daha doğu, biraz daha işte şey değerleri, mistik değerleri ön planda olan bir turizm. Her iki ülke de adayıdır. Bu konuda Birleşmiş Arap Emirlikleri özellikle hem Basra Körfezi'ne hem Hint Okyanusu'nun sınırları bulunduğu için bir adım daha ileride ve çok batılı turizmi çekiyor. Bu konuda Azerbaycan'la işbirliği yapabilir. Hatta Azerbaycanlı insanlar da çok gidiyor. Sayın Vekilim de dediği yani gibi şu anda çok giden gelir var. Aynı zamanda da dış ticaret hacmi bu sene itibarıyla 104 milyon dolar civarında bir yerdedir. İstenilen seviyede değildir. Bu alanda ciddi işbirliği yapılabilir. Arap turizmleri için, batıya gitmeyen turizmler için Azerbaycan çok önemli bir yerdi. Tabii ki Azerbaycan'da da ciddi turizm alanında yatırım ve aynı zamanda eğitim yapılması lazım. Özellikle Sayın Vekilim de burada ben demek istiyorum. Hizmet sektöründe önemli yatırım yapılması lazım. Bu konuda mesela öğrencilerimizi burada turizm okulu ve de yüksek okul öğrencileri mutlaka Antalya'ya göndermemiz lazım. Stajı orada yapması lazım. Turizm bakımında ben de çok ülkeye gittim. Sizler de çok gitmişsiniz. Hakikaten Türkiye'nin müstesna bir yeri vardır. Evet. Sunumu müstesna yeri vardır ve bu sunumda Türkiye bu iki ülkede ortak işbirliği yapabilir. Sağlık konusunda Türkiye çok iyidir. Batı'da da çok insanlar geliyor. Ve sağlık turizmi konusunda da yine Türkiye bu iki ülkenin yani ortağı, bir üçüncü bir ortak olarak yer alabilir. Ve Türkiye tecrübesi gayri sektör dışında bu, başta Azerbaycan olmak üzere iki ülkeyle paylaşabilir. Evet, çok güzel gelettiniz. Ve dediğiniz istikametler kardeş Türkiye'nin hemçinin de Azerbaycan'la iqtisadiyyatların bir növ müqayisəsini, həmçinin Birləşmiş Ərəb Əmirliklərinin bir sən müqayisəsini aparmağa şərait yaradır. Türkiyədə turizm sektoru, Azərbaycanda Birləşmiş Ərəb Əmirliklərində neft sektoru, yavaş-yavaş texnoloji, innovasiyalara keçir. Evet. Qardaş Türkiyənin təkcə silah istehsalı sənayesinə baxsaq, əvvəl ithalçı idi, indi ixracat işlərinə məşğulur. Yəni çox ciddi işlər görülüb Türkiyədə. Təkcə təbii ki silah sənayesiyle söhbət bitmir. İqtisadi məsələlərə baxdıqda fərqli bir rəqəmləri biz müşahidə edirik. Və əgər biz bir sıra statistik məlumatlara baxsaq, onu müşahidə edə bilərik ki, Birləşmiş Ərəb Əmirliklərinin 2020-2022-ci ildə ümumdaxili məhsul göstəricisi xeyli artıb. Baxmayaraq ki, pandemiya olmuşdu, digər problemlər müşahidə olundu. Böyük gözlənti var idi ki, dünyanın əksər ölkələri bəzilərdən çıxmaq şərtilə, hansı ki daha ciddi şəkildə pandemiyaya hazırlığı olmuşdu, ya el arasında deyir, ya bəxtəbəxt, ya da həqiqətən də bu planlama aparılmışdı. Ondan sonra ciddi bir gözlənti var idi ki, artıq ölkələrin iqtisadi artım tempi yavaş olacaq, yavaş-yavaş artıq müşahidə olunacaq. Amma yenə də bəziləri oldu, çox ciddi sıçrayışla yadda qaldılar. Onlardan biri də elə Birləşmiş Ərəb Əmirliklərdir. 2001-ci ildə 100 milyard deməli, dollar idi ölkənin ümumdaxili məhsul göstəricisinin həcmi. Və hazırda 600 min dollardan çoxdur. 600 milyard dollardan çox. Bəli, bəli. Nominal 506-dır, amma alıcılıq qabiliyyəti paritetinə görə 800 milyard dollara qədər çıxır. Hətta bəli, o səviyyəyə qədər gəlib çıxır. İstehsal sənayesinə gəlincə isə 24%-dən çox hissəsi neft sektorunun üzərinə düşür, amma siyahını əgər biz davam elətdirsək, 13%-dən çox hissə toptan və pərakəndə ticarət özündə ehtiva edir. Bu, təbii ki, faizdən çox hissələr, amma dəqiq rəqəmlər deyil. Yeni informasiyalar, təbii ki, siz geniş bir məlumata sahibsiniz onunla bağlı. Təbii ki, Birləşmiş Ərəb Əmirliklərində tikinti sektorunda ciddi şəkildə yatırım edilir. Dubai göstərsək, elə bəsdir. Burada təxminən 10%-ə yaxın istehsal sənayesi üzrə həmin o avadanlıqların, tikinti işlərinin aparılması və inşaat üçün lazım olan avadanlıqların istehsalı məsələsi. Və Birləşmiş Ərəb Əmirlikləri ümumdaxili məhsul göstəricisində neft sektorunun payı 80-ci ildə bu maraqlı bir məqamdır və buradan keçəcəm suala. 80-ci illərdə 85%-dən biraz çox idi. Hazırda 20-30% arasında dəyişir. 24-26% aralığında son hesabat bizə onu deməyə əsas verir. Həmin aralıqda oldu. Yəni bizə bu onu deməyə əsas verir ki, Birləşmiş Ərəb Əmirliklərində başa düşürlər ki, bir müddətdən sonra efirin əvvəlində də qeyd etdiyimiz kimi neft resursları yavaş-yavaş tükənəcək.
Mehmet Bey, sizin de qeyd etdiniz ki, bu o anlama gəlmir ki, nefti götürək ataq bir kənara, yenə də istifadə olunur, amma yavaş-yavaş alternativ enerji, texnoloji avadanlıqların istehsalı, turizm və digər istiqamətləri inkişaf elətdiririk. Sırf bu məsələni əsas götürsək, Samir müəllim, necə fikirləşirsiniz? Bu istiqamətdə Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasında hansı əməkdaşlıqlar aparıla bilər və hər ikimiz üçün, hər iki ölkə üçün ortaq olan neft sektorundan qeyri-neft sektoruna keçid mövzusudur. Məqamlar nələrdir? Təşəkkür edirəm sualınıza görə. Tamamilə doğru buyurdunuz. Azərbaycan iqtisadiyyatı ilə Birləşmiş Ərəb Əmirlikləri iqtisadiyyatı arasında ortaq nöqtələrdən biri bunların hər ikisinin neft ixrac edən ölkə olmasıdır. Birləşmiş Ərəb Əmirlikləri belə ki, dünyada subuta yetirilmiş neft ehtiyatlarının 7% Birləşmiş Ərəb Əmirliklərindədir. Təbii qaz ehtiyatlarının 6% də Birləşmiş Ərəb Əmirliklərində məxsusdur. Bu baxımdan Birləşmiş Ərəb Əmirlikləri dünyanın nəhəng neft-qaz ixrac edən ölkələrindən biridir. Birləşmiş Ərəb Əmirlikləri neft-qaz ixrac edən ölkə olsa da son illər qeyri-neft sektorunun inkişaf etdirilməsi istiqamətində çox böyük addımlar atmışdır. Bunlardan da biri də Azərbaycanla enerji sektorunda əməkdaşlığın dərinləşdirilməsi məhz həmin o sahədə Birləşmiş Ərəb Əmirliklərinin böyük nailiyyətlərə əldə etməsi ilə bağlıdır. Belə ki, Birləşmiş Ərəb Əmirliklərinin məxsus olduğu iqlim imkan verir ki, Birləşmiş Ərəb Əmirlikləri dünyada ən ucuz günəş enerjisinin istehsalını həyata keçirdə bilsin və bu baxımdan Birləşmiş Ərəb Əmirliklərində alternativ enerji mənbələri üzrə elektrik enerji istehsalı 37 qeqavatdır və Birləşmiş Ərəb Əmirlikləri 2030-cu il strategiyasına görə onlar öz enerji istehsalının 75%-ni məhz alternativ enerji mənbələri hesabına formalaşdırılmasını düşünürlər. Və Birləşmiş Ərəb Əmirliklərinin dünyaca məşhur Mastar şirkətinin dünyada 30 ölkədən çox investisiyaları vardır ki, o cümlədən Azərbaycanla da Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti arasında günəş elektrik stansiyalarının tikilməsi ilə bağlı Azərbaycan hökuməti ilə Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti arasında müqavilələr imzalanmışdır və bunlardan da biri Qaradağda günəş elektrik stansiyasının təhvil verilməsi idi ki, 240 megavatlıq bir gücə sahibdir. 570 mindən çox günəş paneli həmin stansiyada qurulmuşdur. Hətta deyərdim ki, Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti Cənubi Koreyada da 2024-cü ildə günəş elektrik stansiyasının təhvil verəcəkdir. Yəni, bu Mastar şirkəti sizin də qeyd etdiyiniz kimi, məndən öncə də hocamın da qeyd etdiyi kimi, dünyanın bir çox ölkələrində günəş enerjisi istiqamətində qabaqcıl şirkətlərdən biridir. Birləşmiş Ərəb Əmirlikləri də bu neft ixrac edən ölkələrə spesifik problemlərdən biri neftdən asılılığı minimuma endirmək istiqamətində hotelçilik, nəqliyyat, maliyyə, turizm sahələrinin inkişaf etdirilməsi istiqamətində çox böyük addımlar atılmışdır. Bundan bağlı onlar Azad İqtisadi Zona kimi Dubay şəhərini seçdilər ki, 1985-ci ildə Dubayın Azad İqtisadi Zona kimi elan olunması orada dünyadan investisiyaların axması ilə nəticələndi. Amma buna baxmayaraq biz onu da qeyd edə bilərik ki, Birləşmiş Ərəb Əmirliklərinin valyutası olan dinar 3 dinar 1 dollardır. Yəni dollara sərt şəkildə bağlanmışdır. Sabit məzənnə sisteminə həyata keçirdir. Bunu da ona görə həyata keçirdir ki, idxal etdiyi məhsulların volatilliyinin qarşısını almaq üçün, inflyasiyanın qarşısını almaq üçün onlar sabit məzənnə sistemini izləyirlər. Dəhliz metodikasından söhbət gedir yoxsa necə? Dəhliz metodikasından söhbət gedir yəni, yoxsa? Yəni o iki rejim var. Üzən məzənnə sistemi, bir də sabit məzənnə sistemi. Bizdə də əvvəl sabit məzənnə sistemi idi, sonra bizdə üzən məzənnə sisteminə keçdi. Onlarda sabit məzənnə sistemi idi. Bilirik ki, Birləşmiş Ərəb Əmirliklərinin xarici ticarət dövriyyəsi 770 milyard dollardan çoxdur. Onun çox, o son 20 ildə Birləşmiş Ərəb Əmirlikləri xarici ticarət dövriyyəsini ancaq profisit göstərir. Yəni, ixraz idxalı üstələyir. Birləşmiş Ərəb Əmirlikləri dünyada 5-ci sutqalıq 5 milyon barel neft
ixrac edən ölkədir. Yəni ki, ona görə çox böyük maliyyə imkanları vardır və bu imkan verir ki, öz valyutasını dollar qarşısında sabit saxlasın. Düzdür, bu onun valyuta rezervlərini əritsə də, amma digər tərəfdən inflyasiyanı və idxal etdiyi məhsulların qiymətlərindəki volatilliyin qarşısını ala bilir. Amma buna baxmayaraq, Birləşmiş Ərəb Əmirlikləri qeyri-neft sektorunu inkişaf etdirir və onlar enerji sektorunu götürürlər. Məhz bu enerji istiqamətində Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasında çox böyük əməkdaşlıq vardır. Qeyd elədiyim kimi, Azərbaycan hökuməti ilə Mastar şirkəti arasında, Future Energy Company arasında bir çox müqavilələr bağlanmışdır. Neftçalar rayonunun Bankı qəsəbəsində günəş elektrik istansiyasının tikintisi nəzərdə tutulur. Biləsivar rayonunda, eləcə də Abşeron Qaradağ rayonunda quruda külək istansiyasının tikilməsi nəzərdə tutulur. Yəni, növbəti mərhələdə bizim Ərəb Əmirlikləri ilə əməkdaşlığımız daha da dərinləşəcək. Və irəlidə daha bir neçə istiqamətlə bağlı sizin fikirlərinizi alacaq. Təbii ki, maraqlı istiqamətləri qeyd etdiniz və mövzunu davam etdirəcəyi COP29 tədbiri ilə bağlı məsələdə, amma qısa fasilədən sonra. Aslan Nefrində əsas məsələ davam edir. Hörmətli tamaşaçılar, buraxılışımızın ikinci hissəsində danışacağımız istiqamətlər Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri arasındakı iqtisadi tərəfdaşlıq. Bu tərəfdaşlıqdan ortaya çıxan prioritet istiqamətlər olacaq. Bu prioritet istiqamətləri nələr daxildir? Bundan əvvəl birinci hissədə studiyamızın qonaqları da geniş formada bu məsələdə danışdıq. Enerji daşıyıcıları, yəni neft, qaz və digər yeraltı resurslardan sırf enerji istiqamətində istifadənin azaldılması və yaxud da tədarükünün azaldılması, paralel olaraq da alternativ enerji mənbələrindən istifadənin həcminin yüksəldilməsi məsələsi. Və burada bizim üçün prioritet olan istiqamət bundan ibarətdir ki, Birləşmiş Ərəb Əmirliklərindən biz hansı təcrübədən yararlana bilərik, hansı təcrübəni özümüz üçün istifadə edə bilərik. Əgər ortaya hədəflər qoyulubsa, karbon emissiyasının azaldılması və digər istiqamətləri, misal üçün, bir misal çəkimisində 2024-cü ildə bilirik ki, Azərbaycanda yaşıl dünya naminə həmrəyliyi idi. 90-cı ildə, baz ilə müqayisə edilir, 2030-cu ilə qədər istilik effekti yaradan qazların emissiyasının 35% azaldılması hədəfi var. 2050-ci ilə qədər isə bu Azərbaycan üçün qoyulan hədəfdir konkret olaraq. Azərbaycan özü bu hədəfi təyin edib, 40% deməli, karbon emissiyasının azaldılmasını hədəfləyib. Bunun üçün də avtomatik olaraq deməli, alternativ enerji mənbələrindən istifadəyə ciddi ehtiyac var. Həm Qarabağda alternativ enerji mənbələrinin təşkil edilməsi, təkmilləşdirilməsi, quruculuq işləri və digər proseslər və buna paralel olaraq da daha bir hədəf bundan ibarətdir ki, yaşıl enerjinin ixracı. Yəni, biz artıq elə bir səviyyəyə çatmalıyıq ki, proses ixrac üzərində aparılsın. Və beynəlxalq tədbirlərin keçirilməsi, digər istiqamətlər, bu da bizim üçün prioritet mövzudur. Birləşmiş Ərəb Əmirlikləri Azərbaycan arasında təcrübə mübadiləsi bu istiqaməti də əhatə eləyir. Və sırf bu mövzuda BMT-nin iqlim dəyişikliyi, deməli, iqlim dəyişikliyi konfransının 29-cu sessiyası Azərbaycanda keçiriləcək və bu konfrans çərçivəsində hansı planlama işləri olacaq və əgər deyilirsə ki, Birləşmiş Ərəb Əmirliklərindən ki, Azərbaycana bu istiqamətdə dəstək verə bilərik, bizim bu barədə təcrübəmiz var, həqiqətən də belə bir təcrübə var Birləşmiş Ərəb Əmirliklərində. Bu hansı istiqamətləri əhatə eləyir? Sırf bu mövzuda Ceyhun müəllim, sizin fikirləriniz bizim üçün maraqlıdır. Bəli, əslində biz verilişin başlanğıcında bu məsələyə toxunduq. Biraz da mən də düşünürəm, daha geniş məlumat verməyə ehtiyac var. Baxın, bu tədbir çərçivəsində 70 min, 80 min şəxsin, rəsmi şəxslərin iştirakı nəzərdə tutulur. Yəni, bu kifayət qədər qlobal bir tədbirdir. İndi tədbirlər olur bir neçə yüz min, amma 70 min, 80 min rəqəmi bu böyük bir rəqəmdir. Və bu qonaqların qarşılanması, yerləşdirilməsi, onların nəqliyyat məsələsi, otel və digər bu məsələdə mütləq təcrübə bölünməsi çox önəmlidir. Yəni, bunu necə, indi biz bilirik ki, Bakıda mən qeyd etdim, bizim müəyyən təcrübəmiz var. Amma bilirsiniz ki, Cənab Prezident də bu məsələ ilə bağlı geniş bir müşavirə keçirdi və öz tapşırıqlarını da verdi. Və burada da artıq Azərbaycan bu prosesə hazırlaşıbdır və o mənada mən əminəm ki, biz digər tədbirləri keçirdiyimiz kimi bu tədbirləri də uğurla keçirəcək. Bu tədbirin digər önəmli bir tərəfi isə ondan ibarətdir ki, biraz bundan əvvəl biz qeyd etdik, dünyada
Yəni bugün çox ciddi ekoloji problemlər yaşanır. Bilirsiniz ki, bugün ümumiyyətlə bir çox ölkələr bu konferanslar, görüşlər çərçivəsində bəzən qəbul edilən qərarlara əməl etmirlər. Hətta söhbət böyük dövlətlərdən də gedir. Və indi qarşıda bizi bir çox problemlər gözləyir. Biz ancaq burada hesab edirəm ki, Azərbaycan artıq bir müddətdir bu prosesə başlayıb və eyni zamanda Cənab Prezidentin müvafiq tapşırılarına əsasən bildiyiniz kimi bu il eyni zamanda Yaşı Dünya naminə həmrəli ili elan olundu və hesab edirəm ki, bu həm də ona xidmət edir ki, Azərbaycan da sürətli bir formada bu prosesə gedir. Yəni, baxın, bu bir neçə il ərzində sürətli bir proses gedir. Yəni, alternativ enerji, yaşıl enerji ilə bağlı. Baxın, biz bugün Mastar şirkəti ilə, Akva şirkəti ilə, Səudi Ərəbistanının bizim əməkdaşlığımız var. Bugün BP ilə işğaldan azad olunmuş Qarabağda, Cəbrayılda böyük bir stansiyanın inşası nəzərdə tutulur. Bununla bağlı işlər gedir. Azərbaycan sürətli formada bu prosesə doğru gedir. Bu tədbirin Azərbaycanda keçirilməsinə biz eyni zamanda hesab edirəm bir neçə aspektdən yanaşmalıyıq. Suallar bəzən vətəndaşlarda ola bilər ki, nə üçün bu bizim üçün önəmlidir? Biz hər zaman bu məsələlərin Azərbaycan üçün xüsusi əhəmiyyət daşıdığını qeyd edirik. Yəni, söhbət ondan gedir ki, bugün əslində dünyanın bir çox ölkələri çalışırdı ki, COP29 onların ölkəsində keçirilsin. Bu, Azərbaycana verildi. Nə üçün verildi? Azərbaycana olan etimada, Azərbaycana olan inama və eyni zamanda bu bir çox aspektlərlə yanaşı burada ən önəmli məsələ Azərbaycan kiçik bir dövlət olmasına baxmayaraq bu dünyada baş verən proseslərdən narahatdır. Yəni, söhbət havanın çirklənməsindən, havaya qazların buraxılmasından gedir, ekologiya vurulan ziyanından gedir. Yəni, bugün əslində çox qürur vericidir, fəxr edicidir ki, dünyanın qlobal problemlərindən biri, bugün dünyamızı narahat edən əsas məsələlərdən birinin müzakirəsi məhz Azərbaycanda həyata keçirəcək. Yəni, həmin tarixdə, həmin günlərdə dünyanın ürəyi Azərbaycanla döyüləcək. Bu, ölkəmizin daha da tanınması, ölkəmizin inkişafı, təcrübəsinin artması, Azərbaycanın imicinin gücləndirilməsi, Azərbaycanın mövqeyinin möhkəmləndirilməsi baxımından da hesab edirəm, çox önəmli bir məsələdir. Eyni zamanda, əlbəttə ki, burada turizm baxımından da biz nəzər alsaq ki, bugün Azərbaycan bu məsələlərə xüsusi önəm verir. İndi biz biraz bundan əvvəl toxunduq bu məsələyə. Mən hər zaman bu barədə düşünürəm. Baxın, Birləşmiş Ərəb Əmirliyi harada yerləşir? Bir səhrada yerləşir əslində. Faktiki olaraq səhra üzərində qurulmuş bir şəhər. Amma baxın, onlar necə oranı dünyanın bir cazibə məkanına çevirə bildilər. Necə oldu ki, bugün hamı dünyada müxtəlif yerlər var, meşələr var, çaylar var. Amma bugün insanların mütləq əksəriyyəti Birləşmiş Ərəb Əmirliyinə gedir, orada istirahat edir. Bugün ümumiyyətlə bir çox istiqamətlərdə və burada əsas önəmli məsələ odur ki, bu ölkə turizmi inkişaf etdirə bildi. İndi digər sahələrlə bağlı və bugün turizmdən də kifayət qədər vəsait cəlb edə bilir. Yəni, hər bir ölkənin potensialı var. Bizim tutaq ki, turizm potensialımız var, kənd təsərrüfatı potensialımız var, digər potensiallarımız var. Hesab edirəm, həm də turizmin inkişafı baxımından. Bu önəmlidir və burada fikrimi yekunlaşdıram. Ən önəmli məsələ odur ki, bayaq qeyd olundu, Samir müəllim gərək ki, qeyd etdi. Yəni, bugün dünyamız post-neft dövrünə, mərhələsinə həm də yaxınlaşır. Bəli. Ona görə də bu mənada da biz bu prosesə hazır olmalıyıq. Elektromobillər sürətlə, ümumiyyətlə bir inqilabın baş verməsi məsələsi də sürətlə gedir. Ona görə o proseslərə biz də hazır olmalıyıq. Nə müzakirə olunur, Azərbaycan nə edəcək və nə edə bilər? Bəli. Və biraz əvvəl turizm məsələsinə toxunduz. Yer gəlmişkən, ondan əvvəl də COP29-la bağlı məsələyə toxunduz. Bu bir növ COP29-un Azərbaycanda keçirilməsi investisiyadır. Faktiki olaraq, real bir investisiyadır. Həm turist axını ilə bağlı, həm də digər istiqamətlərdə sizin də qeyd etdiyiniz təcrübə mövzusunda. Deməli, bəzi informasiyalara görə 97372 nümayəndə şəxsən COP28-də iştirak etmək üçün qeydiyyatdan keçmişdi. Təsəvvür edin, 97 mindən çox adam.
Və həmin bu rəqəm 2022-ci ildə Şarməşəkdə keçirilən COP27-dən 2 dəfə çoxdur. Və belə başa düşürük ki, artan templə gedir, Azərbaycanda daha çox belə deyək, qonaq olacaq, xarici təşkilatların nümayəndələri, dövlət nümayəndələri olacaq və sırf bu mövzuda həm birinci qeyd etdiyiniz məsələ otelçiliyi məsələsi, üstəgəl turist axınının daimiliyi üçün müəyyən işlərin görülməsi məsələləri prioritetdir. Bu mövzuda yenə də qardaş Türkiyənin təcrübəsi gəlir ortaya. Təbii ki, Birləşmiş Ərəb Əmirlikləri bu mövzuda çox ciddi addımlar atıb. Amma biz hər birimiz çox gözəl bilirik. Birləşmiş Ərəb Əmirliklərinə səyahət edən turistlərlə də olur, söhbət edirik. Hərdən özümüzün də getdiyimiz olub, həm Türkiyəyə və fikirləri alırıq. Görürük ki, fikirlər bundan ibarətdir ki, Birləşmiş Ərəb Əmirlikləri çox gözəldir. Dubai və digər şəhərləri, yəni baxırsan adamın gözünə oxşayır. Eyni ilə qardaş Türkiyə ilə bağlı da fikirlər bildirir. Amma prioritet olaraq ortaya çıxan məsələ Türkiyədə turizm sektorunun daha yaxşı inkişaf, daha doğrusu xidmət sektorunun daha yaxşı inkişaf etdiyi məsələsidir. Amma digər bəzi mövzularda isə, deməli, Birləşmiş Ərəb Əmirliklərinə daha çox önəm verilir. Bax, xidmət sektoru elə turizm, otelçiliyidir, turizmdir, bunların təməlində dayanan faktordur. Bu mövzuda qardaş Türkiyə təcrübəsi həm Azərbaycan üçün, həm Birləşmiş Ərəb Əmirlikləri üçün nə vəd eləyir və əgər biz məsələyə iki ölkə arasında olan münasibətlər acısından Türklər demişkən baxsaq, Birləşmiş Ərəb Əmirliklərindən biz hansı təcrübəni götürə bilərik ki, Azərbaycanda istifadə eləyək və yaxud da qardaş ölkədə, Türkiyədə istifadə eləyək? Evet. Təbii, öncəliklə COP29-un Azərbaycanda olması böyük bir başarıdır. Çünki iqlimi əsas alan, dolayısıyla yeşil çevrəyi əsas alan bir konferansın neft ölkəsində olması güzel bir şeydir. Malumunuz bu konuda Avrupa enerji şartı da var. Enerji şartı 1994'te imzalandı. 50 ülkeden fazla katılımcı iştirakçısı var. Yani böyle aşamalı olarak, merhaleli olarak karbon atıklarının terk edilmesi, karbon yakıtlarının 2050'de tamamen terk edilmesi esasına dayalı bir anlaşma. Aynı şekilde Azerbaycan'da da bu konuda önemli adım atmış olması aynı zamanda bir örnektir. Yani bir neft ülkesinin gayri nefte doğru giden bir süreci desteklemesi önemli bir adımdır. Burada Sayın Vekilimizin de ifade ettiği üzere tabii ki burada çok üst düzeyde katılım olacak, çok fazla katılım olacak. Bu konuda Azerbaycan birçok uluslararası kongre, konferans, toplantılara ev sahipliği yapmış. Dolayısıyla Azerbaycan tecrübesi elbette ciddi tecrübesi var. Bunu elbette görmekten gelmek lazım. Otelcilik konusunda, konaklama konusunda tabii Türkiye'nin ciddi tecrübeleri var. Özellikle 80'li yıllarda rahmetli Turgut Uzan'ın başlatmış olduğu o atılım bugün hakikaten Avrupa'da en büyük turizm merkezi haline geldi. Özellikle otelcilik karşılama, hizmet karşılamasında. Bu konuda tabii ki Azerbaycan-Türkiye mutlaka işbirliği yapacaktır. Türkiye'deki deneyimlerini misafirleri alma, karşılama, otele götürme, dolayısıyla hizmet sunma konusunda büyük ihtimalle ortak işbirliği yapılacaktır. Türkiye'nin deneyimi burada önemlidir. Tabii Türkiye'de bu konferansta deneyim elde edinecek ilerideki işbirlikleri için, ilerideki konferanslar için. O nedenle iki kardeş ülkenin işbirliği her zaman, her konuda olduğu gibi turizm konusunda da önemlidir. Önemli olması sebebi şu. Mesela biraz turizm gözüyle bakayım. Azerbaycan ile Birleşik Arap Emirlikleri kültür olarak birbirine farklıdır. Konaklama olarak da birbirine farklıdır. Turizme sunacakları şeyler, mesela unsurlar da farklıdır. Dolayısıyla orada Azerbaycan'da örnek söyleyeyim. Bir muam kültürü vardır ama bir şeyde o kültür yoktur. Kılıç oynama kültürü vardır. Dolayısıyla her bir yerin kendine göre farklı bir kültürü vardır. Bu konuda Türkiye Azerbaycan birbirine yakın. O nedenle Türkiye ve Azerbaycan arasında yapılacak olan bir işbirliği COP29'un daha üst seviyede geçmesine vesile olacak. Sadece COP29 değil, COP29 olup bitecek. COP29'a tabii ki Azerbaycan tanıtımı çok önemlidir. Biraz önce siz ifade ettiğiniz gibi çok sayıda insanlar var. Neden? Çünkü Azerbaycan son dönemde yapmış olduğu atılımlar, uluslararası arenada aparıcı ülke olması dikkatleri bu ülkeye çekti. Yani merak konusunda da olup gelecekler. İnvestisya gelecek.
aynı zamanda. Ama diğer tarafta şeyden sonra COP29'undan sonra da Azerbaycan kalkınma modeli içerisinde turizm önemli bir yeri var ve bunu devam ettirilmesi gerekiyor. O nedenle Azerbaycan'ın karşılaştırmalı üstünlükler çerçevesinde üstün olduğu yönleri dikkate çekecek bir master plan çerçevesinde eğer böyle bir turizm programı uygulanırsa, Türkiye tecrübesi de dikkate alınırsa Azerbaycan için çok önemli bir alan açılmış olur. Ve sizin dediğiniz vacib istiqamətlərlə paralel biz indi dünya miqyasında bir növ iqtisadi çox sərt, ciddi, bəzən belə deyək, sağlam və bəzən də qeyri-sağlam olan rəqabəti müşahidə edirik. O rəqabətin şartları qlobal miqyasda bəzi analitiklər, ekspertlər var. Bundan əvvəl Warren Buffett'in belə demək mümkünsə Lordin'da ucundan qulağından dediyi istiqamətlər onlardan ibarətdir ki, Avropa deməli o bir ölkələrdən məhsulları daha azalsın, Birləşmiş Ştatlardan daha çox almağa başlasın. Və bu tezisi inkişaf elətdirən daha bir neçə ekspertin bir neçə gün bundan əvvəl məqaləsini oxuduq. Və o məqalədən ortaya çıxan bu sadəcə misallardan, çox saylı misallardan biridir və bunun ardınca isə Azərbaycan həmçində Birləşmiş Ərəb Əmirlikləri kimi ölkələrin ixrac potensialı məsələsi ortaya çıxacaq. Plan bundan ibarətdir ki, bəzi ekspertlərin fikrinə görə və orada bəzi məqamlar qeyd olunur. Rusiya-Ukrayna müharibəsi baş verəndən sonra Rusiyanın bir növ iqtisadi mühasirəyə almaq cəhdləri oldu. Bəzi ekspertlərin, əksər ekspertlərin fikrincə bu baş tutmadı. Çünki Rusiya həm Cənubi Koreyadan, Birləşmiş Ştatlarla yaxşı münasibətlərin olmasına rəğmən, həm Yaponiyadan, müttəfiqlik əlaqələrin olmasına rəğmən və xüsusən Çindən şiddətli şəkildə məhsul idxalına başladı. Və indi müqayisə aparılır ki, Rusiyanın bundan əvvəl, yəni sanksiyalardan əvvəl Avropadan idxal etdiyi məhsullarla müqayisədə eyni vəsait ekvivalenti götürülür ortaya. Hazırda bayaq sadaladığım 3 Asiya ölkəsindən aldığı məhsulların həcmi qat-qat çoxdur. Yəni Rusiyadan oradan Rusiya həmin ölkələrdən daha çox məhsul almağa başlayıb və həmin ölkələr daha çox pul qazanmağa başlayıb məsələ burasındadır. Belə çıxır ki, Avropanın deməli ixrac potensialı nisbətən zəifləyib və artıq Birləşmiş Ştatlarda sadəcə ssenarini mən necə varsa izah edirəm. Ola bilsin, düzdür, ola bilsin, fərqli-fərqli fikirlər ola bilər. Və Birləşmiş Ştatlarda artıq Avropaya nə lazımdır sualı işarəsi. Bunun üzərində çalışırlar. Hansı məhsullar, türklər demiş, ürünlər ehtiyac var, onun üzərində çalışırlar. Və həmin o məhsulların istehsalı prosesi Avropanın həmin o məhsullarla təmin olunması, nəinki Avropanın digər ölkələrində bu istiqamətdə ciddi rəqabət var. Bizim iqtisadiyyatımız, həm Birləşmiş Ərəb Əmirliklərinin iqtisadiyyatı, Avropanın və digər belə deyək, inkişaf etməkdə olan ölkələrin və yaxud da inkişaf etmiş artıq ölkələrin iqtisadiyyatlarının təmin olunması və yaxud da lazım olan məhsulların təmin olunması məsələsində nə qədər rəqabət qabiliyyətlidir? Bu bizim üçün maraqlıdır. Həm də nəzərə alsaq ki, nefti olan ölkələr texnoloji baxımından zəif ölkələr sayılır. İqtisadçıların belə ümumi fikri bundan ibarətdir. Ona görə ki, bir növ asosiativdir, bu belə bir postulatdır. Bir növ deyirlər ki, neft var da, bizə nə lazımdır? Kimi asosiasiya yaranır həmin o ölkələrdən bağlı, amma Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan da bu stereotipləri qırır, biz müşahidə edirik. Bu istiqamətə sizin fikirləriniz bizim üçün maraqlıdır. Fatma doğru buyurdunuz, belə bir deyim var, amma mən öncə ona qeyd etmək istəyirəm ki, COP29 konfransının Bakı şəhərində keçirilməsi, bunun açıqlaması ondan ibarətdir ki, bu qlobal trendi dəstəkləyən dünyanın transmilli şirkətləri və bu transmilli şirkətlərin arxasında duran ailələr, bunu heç təsadüfi deyil ki, Azərbaycanda və onun paytaxtı Bakı şəhərində keçiriblər. Çünki Azərbaycanın alternativ enerji potensialı 156 qeqavat, quruda 137 qeqavatdır. Bu çox böyük rəqəmdir. Yəni biz deyirik ki, Birləşmiş Ərəb Əmirliklərində alternativ enerji mənbəyi istehsalı 37 qeqavat, burada isə 157 və xarici investorlar Azərbaycandan heç bir maliyyə öhdəliyi tələb etmədən sırf öz vəsaitləri hesabına bunu tikmək istəyirlər, bunu yaratmaq istəyirlər. Və bizim vergi sistemimizdə sadələşdirilir. Bu potensial Avropanın 20-yə yaxın ölkəsinin tam olaraq elektrik enerjisi ilə təchiz etmək deməkdir. Bilirsiniz, bu 22-ci əsrə atılan bir addımdır, nəinki 21-ci əsrə. Yəni, Azərbaycan bəzi hallarda insanlar düşünür ki, müsəlman türk respublikalarının aqibəti necə olacaq, bu neft bitəndən sonra və s. Mən deyirəm ki, yəni ki, Ulu Tanrı bu türkləri heç vaxt unutmur, neft bitəcək, amma başqa bir təbii sərvət var, külək var. Günəş enerjisi var, yəni Ərəb Əmirlikləri günəşli bir iqlimdə yerləşir, Bakı şəhəri
Nəinki Avropanın, Avrasiyanın ən küləkli şəhəridir. Yəni ki, bu baxımdan Azərbaycanın həm coğrafi mövqeyi bizim şansımızdır, həm də Azərbaycanın uzaq görən müdrik rəhbəri cənab İlham Heydaroğlu Əliyev bütün bu layihələri indidən həyata keçirməklə, baxmayaraq ki, dünya bazarında neftin qiyməti 180 arasında oynayır, bizim yeri gələndə profitimiz milyard dollarlarla ölçülür, amma indidən cənab prezident 10 illəri indidən düşünərək, hətta deyərdim ki, 22-ci əsrə Azərbaycanın iqtisadi artımını təmin edə biləcək bir layihənin əsasını qoyur. Bunun mənası odur, yoxsa bu transmilli şirkətlər Bakı şəhərini təsadüfən seçməyiblər. Bakı şəhəri, yəni Azərbaycan, alternativ enerji mənbələri üçün ideal bir ölkədir, ideal bir məkəndir və onun yerləşdiyi coğrafi mövqe Avropanı neftdən, qazdan sonra da alternativ enerji mənbələri ilə damlı olaraq təmin edə bilər. O ki, qaldı sualınıza cavab olaraq onu qeyd etmək istəyirəm ki, bundan öncə də hocamız da qeyd etdi. Dünyada qlobal diversifikasiya indeksi var və o qlobal diversifikasiya indeksində qardaş ölkə, Türkiyə Cumhuriyyəti 29-30-cu yerdədir. Yəni ki, bu bizim üçün çox böyük fəxirdir ki, bizim qardaş ölkə orada ilk 30-luqda yer alır və iqtisadiyyatımızın strukturunu diversifikasiya etmək baxımından Azərbaycan hər zaman Türkiyə təcrübəsindən yararlanır. Bundan sonra da biz Türkiyə təcrübəsindən yararlanmalıyıq. Bu iqtisadi əməkdaşlığımızı dərinləşdirməli. Bizim 2021-ci ildə preferensial ticarət sövdələşməmiz çox alqışlanası bir sövdələşmədir ki, 15 addım məhsul üzərindən istənilən rüsumu aradan qaldırır. Bu da ticarət dövriyyəsini dəfələrlə artırdı Türkiyə ilə Azərbaycan arasında. Mən hesab edirəm ki, bundan sonra da bu tendensiya davam etdirilməlidir. O ki, qaldı qlobal, siz sual, qlobal siyasətə təsir göstərə biləcək tendensiya nə dediniz ki, Amerika, ümumiyyətlə belə bir deyim var da, bütün yollar Roma aparır. Dünyada baş verən bütün proseslərə biz dərindən fikir versək, görərik ki, burada ən çox uduşlu ölkə Amerika Birləşmiş Ştatlarıdır. Hara, belə deyim, Husi yararlıları Qırmızı Dənizdə Avropa, İsrail gəmilərinə hücum edir, ticarət gəmiləri Ümid Burnundan gedməkdən imtina edirlər, Atlantikanın trafiki yoğundur. Niyə? Amerikadan tankerlər neft daşıyır Avropaya, Amerikanın iqtisadiyyatı inkişaf edir və s. ilaxır. Və sözünüzə qüvvət, daha bir kiçik bir cüzi bir remarka üçün informasiyanı deyim. Hazırda İsrail-Fələstin arasında cərəyan edən proseslər təbii ki, ürək ağrıdandır. Həmasla bağlı məsələlər və bir ekspert, iqtisadçı ekspert bir fikir bildirdi. Bunun obyektivliyi nə qədər obyektivdir yoxsa yox, bu təbii ki, iqtisadçı ekspertlər daha yaxşı bilər. İsrailin sahillərində Leviathan yatağı var. Və Leviathan yatağı üzərində tam şəkildə nəzarətin ələ keçirilməsi və yaxud da nəzarətin təmin olunması, kimin üçünsə bərpa edilməsi məsələsi elə ilk növbədə Birləşmiş Ştatların özünün də marağındadır. Burada Yunanıstan ərazisindən Avropa enerji daşıyıcılarının ötürülməsi məsələsi var, digər proseslər var. Bu da o məsələ, mən onu əvvəldə bu verilişdə eşitmişdim. Çox qısa olaraq. Bizim qardaş Türkiyənin belə bir mavi vatan operasiyonu var da. Türkiyə olan yerdə heç kəs oradan, nə Türkiyəni gözə almadan, Türkiyəni nəzərə almadan, NATO-nun ikinci ən böyük ordusunu nəzərə almadan heç kəs oradan nə neft daşıya bilər, qaz daşıya bilər. Bu biraz hipotezadır. Təbii ki, hörmət edirəm, amma mən elə hesab etmirəm ki, o... Bəli, bəli. Çünki sizin fikrinizdə biz təbii ki, hörmət edirik. Hər birinizin fikrini ayrı-ayrılıqda ortaya qoyduğunuzda görə təşəkkür edirik. Gəldiyinizə görə də minnətdarıq və ümid edirik ki, həm Azərbaycan, həm Birləşmiş Ərəb Əmirlikləri, həm də qardaş Türkiyənin iqtisadiyyatı bundan sonraki illərdə də sürətlə artacaq. Təbii ki, yaşıl enerji faktorunu nəzərə almaq şərti ilə. Bir əziz tamaşaçılar, biz ayrılan vaxt burada yekunlaşdı. Sağ olun, salamat qalın.